NATO'ya yazdığı mektupta bir şeyi deyip başka şeyi gözlediği halde buna tamamıyla imtina ercesi cevabı verildi ve bu günlerin Putin ne geri çekilebilir ne ileri gidebilir. Ve problemin Putin için en çetin vaziyeti indiki düşmüş situasiyadan necə çıkmak. Putin özü də hesablaya bilir ki, Ukraynaya müdaxilə edərsə, Rusiya böyük sanksiyalarla üzləşəcək. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı daxili qoşulların keçmiş komandanı Fəhmin Hacıyev deyib. Keçmiş komandan olası müharibədə bütün Ukraynanın sona qədər vuruşacağını, nəticədə isə Rusiyaya minlərlə Rus əskərinin meydinin getməsini, daxildə vəziyyətin daha da gərginləşdirilməsinə səbəb olacağını bildirib. Son zamanlar Rusiya ictimaiyyətindən də açıq çağırışlar var ki, Rusiya Ukraynaya müdaxilə etməməlidir. Əgər edərsə, bu Rusiyanın sonu olar deyə Fəhmin Hacıyev əlavə edib. Hər halda Putin də hesablaya bilir ki, məsələn, Ukraynaya müdaxilə edərsə, Rusiya böyük sanksiya vəziyyəcək. Bu bir. Əgər hesablaya bilirsə ki, Ukrayna xalqı %70-dən yuxarı, 180%-ə qədər Ukrayna xalqı bu günlərin Rusiya iqtisadına, Rusiya işğalına qarşı direniş göstərməyə hazırlanmış bir xalqdır və axıra kimi vuruşacaq. O da gözəl bilir ki, Rus əskərləri Ukrayna ərazisində hücumlara başlayarsa, çoxlu minlərlə tabutlar Rusiya dönəcək və Rusiyanın içərisindəki hava-havanın necə olacağı Putin gözləməyə bilmir. Eyni zamanda son zamanlar bilirsiniz ki, Rusiyada bir çox siyasətçilər, eləcə də Zabitlər Birliyi adından çıxış eləyən general açıq şəkildə ifadə etdi ki, Rusiya Ukraynaya müdaxilə etməməlidir, bu Rusiya dövlətinin məhvinə doğru yönəlmiş addımlardır. Yəni bunların hamısını Putin hesablamaya bilməz və hesab edirəm ki, Putin məqsədinə nail olmaq üçün müxtəlif variantlardan istifadə edir. Hətta bu gün girirəm desə belə, yəni bu günlərin bütün dünya çalışsa ki, Rusiya mütləq gözləsə ki, mütləq bu gün müdaxilə edəcək Rusiya Ukraynaya son anda, yəni elə bir momenti şərait yaratmaq istəyir ki, qarşı tərəfin iradəsini tamamilə sındırıb və istədiyi sözü ala bilsin. Bəlkə Putinin məqsədi budur və bu iradə ortalıqda olduğu sürəcə bu gərginlik davam edəcək. Amma Putin minlərlə cənazəni, minlərlə tabutun Rusiyaya gəlməsi Putin hakimiyyəti üçün daha böyük təhlükədir. Əslində belə bir vəziyyət yaradı, bir Putin üçün bir çıxılmaz vəziyyətdir. Mən hərdən deyirəm ki, Putin özü tələsinə düşmüş həm də siyasətçidir. Çünki NATO-ya yazdığı məktubda bir şeyi deyib, başqa şeyi gözlədiyi halda buna tamamilə imtina ərizəsi cavabı verildi və bu günlərin Putin nə geri çəkilə bilmir, nə irəli gedə bilmir. Və problemin Putin üçün ən çətin vəziyyəti indiki düşmüş situasiyadan necə çıxmalıdır. Putin bu situasiyadan çıxara biləcək dövlət isə Amerika Birləşmiş Dövlətləri və Böyük Britaniyadır.